Salam təmiz kəlmədir. Salam insan dilinə peyğəmbərdən gəlmədir. Salam deyir bu gözəl məclisimizi. Bu gözəl xeyirli günün mübarəkdir deyirik. Əvvəla ağsaqqalımızı can sağlığı arzulayırıq. Allah bu evdən, bu ocaqdan, bu ailədən əskik eləməsin inşallah nəfəsinizi. Deyir, Quran əllər hər gün qürur yaradır. Quran əllər hər gün qürur yaradır, bayrağımız günü gündən ucalır. İnsan baxır, həvəslənir, güc alır. Yaradanım yaradanlar var olsun, bayrağımı ucaldanlar var olsun. Seyretdikcə göz oxşayan yerləri. Mən bilmirəm, mənə qulaq asırlar ya yox, ha hacı? Bir alqış gəlsin. Ay maşallah. Yox, yaxşısınız maşallah. Hacıya göz aydınlığı verirəm, hacının gözləri aydın olsun. Babı gözəl, xalqa xidmət eləyən, xalqın həmişə ehtiyacı bu cür yerlər olsun. Xalqımızın həmişə ehtiyacı toyxanaları olsun, şadlıqları olsun. Allah sizləri var eləsin. Çox mübarəkdir deyirik. Həmişə 30 günün yox, 32 gün burada toy olsun. Bütün ay. Maşallah, məclisin harasına baxsan, hamısı sənətkardır. Amma dinləyicilər də çoxdur. Musiqi sevənlər var burada. Musiqini duyanlar var burada. Məclisə daxil olanda, musiqiçilərə baxanda bilirsən ki, bu məclis hansı məclisdir. Ona görə də deyir, musiqi var baş çındı, musiqi var ayaq çındı. Səmnə xanım sağ olsun, var olsun. Gözəl bir kəsmə şikəst oxudu. Və biləsiniz ki, şikəstələr hamısı aşığa aiddir. Aşıq musiqisidir. İndi deyirlər, Bakı şikəstəsidir, yox. Kəsmə şikəstədir, kəsmə şikəstədir, amma aşığın kəsmə şikəstəsidir. Amma indi istəyirəm bir Şirvan şikəstəsi oxuyum. Hə? Toxlardanam, məndə həçiblər hamısı bağlıdır. Thank you.
nar olur. Hacının istəyindən bir nar ağacı nar düşer. Ha? Onda oynamaq olar da. Tünə eləşən qonaqlar buyura bilər rəqsə. Nar ağacı nar çiçəyi, kürüldüzdür hər ləki. Nar ağacı nar çiçəyi, böyük tufan nar çiçəyi. Let's go.
Aşık Ali. Ay bravo. Aşık Ali, teşekkürler. Siz sağ olun, var olun. Değerli musiciler, İlham Məllim, Yaver Məllim, EK, Ceyhun, Ramin, hamımız var olun. Ki Ramin'le ikisi de Anar kardeşim ve Fergiz kardeşim var olun siz.